Bu seçki adlanan şou tam bizim təxmin elədiyimiz kimi gedir. Yəni biz öncədən deyirdik ki, heç bir rəqabət imkanı olmayacaq. Ümumiyyətlə, hakimiyyət seçkinin hətta imitasiyasında istənir. Artıq bu institutu tamamilə ləğv edirlər. Baxın, hətta hökumət düşərgəsində belə o adamların ki, az çox elektoratı var, onlar düşünə bilərlər ki, mən öz hesabıma seçilmişəm, o adamları seçkiyə buraxmırlar. Deməli, yalnız o adamları seçkiyə buraxırlar və onu dəstəkləyirlər, onu deputat seçəcəklər ki, o adamların heç bir tanınması yoxdur, heç bir özünə məxsus elektoratı yoxdur və o adamlar özü də biləcəklər ki, onları birmənalı şəkildə məhz İlham Əliyev deputat təyin elədi. Yəni, məsələn, Vahid Əhmədov kimi adam gedib seçiləndə deyəcəkdir ki, onsuz da camaat mənə səs verəcəkdir. Mən hökuməti də dəstəkləyirəm, lazım olanda hökumətin də mövqeyini müdafiə edirəm, amma eyni zamanda mandatı da xalqdan almışam. Və hətta belə deyək də, Vahid Əhmədov kimi populyar adam başqası qalmayıb artıq indi hökumət düşərgəsində. Amma hətta onun yarısı qədər səs ala biləcək adamları da artıq seçkiyə buraxmırlar. Baxın, deməli, xüsusi olaraq əks seleksiya gedir də. Görmüşük ki, seçkiyə gedən siyasi qüvvə ən populyar adamları seçkiyə göndərir. Baxarlar, o reyting sorğular keçirdərlər, araşdırarlar, kimin seçilmək şansı var. İndi bunlar bilirsiniz nə edirlər? O özünün seçilməyə yaxın, dediyim kimi seçilmək şansı çox az adamda. Bu hökumətin içində olub seçilmək şansı olan demək olar ki, adam qalmayıb. Amma yenə də az çox səs ala bilər, o adamlar çıxardırlar. Ya başqa vəzifəyə verirlər, seçkiyə buraxmırlar. Ya ümumiyyətlə xəbər göndərirlər ki, məsləhət deyilsən seçkiyə qatılma. Deməli, yalnız o adamları deputat təyin edirlər ki, qətiyyən o adam çaşmasın, o fikrə düşməsin ki, xalqın səsi ilə mandat almışam. Qoy hamısı gecə-gündüz minnətdarlıq eləsin ki, məni deputat təyin ediblər. Baxın, seçki konsepsiyası Azərbaycan hakimiyyətinin bundan ibarətdir. Ona görə də sizin dediyiniz kimi, hətta hökumətə loyal adamlar da seçki kampaniyasına qoşula bilmirlər. Çünki çox açıq şəkildə onlara deyilir ki, ehtiyac yoxdur, məsləhət deyil, qoşulma. Və onlar bilirlər ki, hökumətin istəmədiyi şəkildə bu prosesdə iştirak eləmək nəyə gətirib çıxarda bilər. Bilirsiniz, əziz həmvətənlər, burada bir məsələ də çıxır ortalığa. Biz bəzən Azərbaycandakı formalaşmış bu avtoritar rejimin nə qədər qəddar, nə qədər, hansı həddə antidemokratik olduğunu axıra qədər dərk edə bilmirik. Bir çoxlarımız, xüsusilə də belə deyək də, orta yaşlı insanlar 90-cı illərin havasında qalıblar, Azərbaycanın yarım azad olduğu dövrlərin havasında qalıblar, hələ də özlərini aldadırlar ya da doğrudan inanırlar ki, burada iqtidar müxalifət mübarizəsi üçün imkanlar var, burada doğrudan da seçki deyilən bir şey var. Yenə də özlərini həmin o ölkənin yarım azad olduğu vaxtlardakı kimi təsəvvür edirlər. Amma Azərbaycanda indi demokratiya standartları lap o minimum dibə düşüb. Təsəvvür edin, hətta bütün dünyanın qeyri-demokratik ölkə kimi tanıdığı və həqiqətən də milyonlarla insanın hüquqlarının pozulduğu İranda belə rejimə loyalsansa öz arasında yarışa bilərsən. Biz gördük gözümüzün qabağında prezidentliyə namizədlər necə yarışdılar. Ciddi bir yarış oldu. Amma əlbəttə ki, hamını buraxmırlar ora. Qeyri-demokratik də ona görə ki, hamını buraxmırlar. Amma buraxdıqlarının yarışmasına imkan yaradırlar. Deputat seçkilərində də belə olur. Azərbaycanda hətta İlham Əliyevə loyal adamların arasında da yarışı görmək istəmir Azərbaycan hökuməti. Azərbaycan hökuməti bütövlükdə yarışı ləğv edir. Bax, budur vəziyyət. Ona görə də seçkinin hər ötən günü, bu seçki adlanan tamaşanın hər ötən günü bizim haqlı olduğumuzu göstərir. Belə bir şouda rol almaq bizə heç uyğun olmazdı. Və xüsusilə də bu Venezuela'da baş verənlərdən sonra yəqin bizim xalqımız da fərqində oldu ki, əlbəttə ki, bir gün biz də mütləq seçkiyə qatılacağıq, amma o şərtləri əvvəl alıb, o şərtləri hökumətdən alıb, nəyin bahasına olursa olsun, hansı fədakarlığın bahasına olursa olsun, əlbəttə ki, beynəlxalq şərtlərin də dəstəyi ilə, necə ki, Venezuela'da da beynəlxalq şərtlərin təsiri ilə oldu da bu dəyişikliklər. Deməli, ondan sonra biz seçkiyə qatılmalıyıq. Ülvi bəyin həbsxanadan göndərdiyi işgəncə hesabatı çox dəhşətlidir. Mən bizim hörmətli izləyicilərin nəzərinə çatdırım ki, Ülvi Həsənli Abzas Medianın rəhbəridir. Bizim gənc ictimai fəallardandır. Nida hərəkatının öncülərindən biridir. Mən yada salmaq istəyirəm ki, hələ 10 il, 11 il bundan qabaq Azərbaycan hökuməti gənclərin yaratdığı bu Nida hərəkatını
məhv eləyən zamanda Ülvi Həsənli iradə nümayiş etdirib, o hərəkatı ayaqda saxlayan əsas gənclərdən biri olmuşdu. İndi də o müstəsna bir cəsarət nümayiş etdirib. Bunun xüsusi olaraq mən altını cızmaq istəyirəm. Baxın, Ülvi Həsənli özü həbsdədir, özü girovluqdadır. Onun kamerasının qarşısında bu sadə azərbaycanlılara işgəncələr verilir və Ülvi Həsənli özündə cəsarət tapır, özü əsirlikdə ola ola, özü girovluqda ola ola, gözü ilə gördüyü və yaxud eşitdiyi 58 işgəncə faktının əsasında içərdən, Kürdaxanı həbsxanasından bir hesabat hazırlayıb ictimaiyyətə müraciət edir. Bu dəhşətdir. Oradakı işgəncə üsulları, adamların çarmıxa çəkilməsi, vəhşicəsinə döyülməsi. Deməli, çox dəhşətli işgəncələrdən söhbət gedir. Və yeri gəlmişkən, əzizən vətənlər, altını cızıram. Ülvi Həsənlinin hesabatında adı keçən adamların hamısı sadə insanlardır. Heç biri siyasi məhbus deyil. Əlbəttə, siyasi məhbuslara da işgəncə verirlər. Xalq cəbhəsinin fəalları Niyaməddin Əhmədova, Şahin Hacılıya, Elnur Həsənə, Əlzamin Salayevə, demək, çoxlu sayda başqa bizim məhbuslarımıza dəhşətli işgəncələr verilir. O işgəncələrdən keçən başqa siyasi məhbuslar da var. Bizim Milli Şuranın Koordinasiya Mərkəzinin üzvlərindən biri Tofiq Yaqublu 4-cü siyasi məhbusluğunu yaşayır və çox ağır işgəncələr görür. Mən özüm şəxsən də tanışam bu hökumətin işgəncə maşını ilə. Görmüşəm necə qəddardılar. Amma burada söhbət artıq siyasi fəallardan getmir. Burada bu 58 nəfər sadə insanlardır. Baxın, hansı insanlar? Onlar düşünürlər ki, özlərinə təsəlli verirlər ki, biz güya siyasətə qarışmasaq, bizim gözümüzün qarşısında hansı haqsızlıqlar da baş versə də biz gözümüzü yumsaq, səsimizi çıxarmasaq, bizi ilə işləri olmayacaq. Amma görürsünüzmü, əziz həmvətənlər, həmin o sadə insanlara nə qədər qəddarlıqla işgəncələr verilir. İstənilən azərbaycanlı potensial namizəddir ki, bu işgəncə maşınından gəlib keçsin. Ona görə də Ülvi Həsənliyə böyük təşəkkürlər bu cəsarətinə görə. Biz Azərbaycan cəmiyyəti isə həm Ülvi bəyə dəstək olmalıyıq. Yeri gəlmişəm, onun həyatına böyük təhlükə var və mən buradan Azərbaycan hakimiyyətinə səslənirəm. Ülvi bəyin həyatına olacaq hər hansı təhlükəyə görə Azərbaycan iqtidarı, şəxsən İlham Əliyev məsuliyyət daşıyır. Biz Azərbaycan cəmiyyəti olaraq hamılıqla bu işgəncə aparatının durdurulmasını tələb etməliyik. Siyasətə qarışırsan qarış, qarışmırsan qarışma, özün bilərsən. Amma vətəndaş olmaq hamımızın borcumuzdur. Necə yəni 21-ci əsrdə bir Avropa ölkəsində, 106 il öncə cümhuriyyət qurmuş bir ölkədə bugün orta əsr üsulları ilə sənin soydaşlarına işgəncə verilir və sən heç nə olmamış üçün buna reaksiya vermirsən? Bəli, çox təəssüf ki, şok effekti yaratmadı bizim cəmiyyətimizdə. Bilirsiniz, əslində Azərbaycan cəmiyyəti yəqin ki, o tərtər cinayətləri ifşa olunanda bizim o hərbçilərimizə o dəhşətli işgəncələr verilib, onlar işgəncə ilə öldürülməsi haqqında məlumatları eşidəndə o şoku yaşamalı idi və hamlıqla ayağa qalxıb Azərbaycan hakimiyyətinin istifasını tələb eləməli idi. O zaman biz o şoku keçirmədik və ondan sonra bir immunitet yaranıb artıq cəmiyyətdə. Biz yəqin ki, o gəncəcik jurnalist qızlarımız, Sevinc Vaqif qızı, Nərgiz Absalamova, Elnara Qasımova sadəcə korrupsiyanı araşdırdıqlarına görə şərlənib həbs olunanda, qollarına qandal vurulanda biz yəqin ki, şok olmalıydıq. Biz Azərbaycanın gerçək Qarabağ qəhrəmanı, mübarizə qəhrəmanı, dürüstlük simvolu olan Tofiq Yaqubliya o ağır işgəncələr veriləndə, onun üzü tanınmaz hala salınanda, indi 4-cü dəfə siyasi məhbus həyatına məhkum ediləndə biz o şoku yaşamalıydıq. Biz ölkənin ən say seçmə vətəndaş cəmiyyəti fəallarının, Anar Məmmədlinin, Ələsgər Məmmədlinin, Nazim Bəydəmirinin, Bəxtiyar Hacıyevin, Akif Qurbanovun, Ruslan İzzətlinin, Ülvi Həsənlinin və saymaqla qurtarmaq olmaz çoxsaylı ictimai fəalların, cəbhənin prinsipial fəallarının həmin o işgəncə maşınına məhkum edilməsinə etiraz eləməliydik. Amma çox təəssüf ki, çox gec qalmışıq. Bunların hamısı bizim etirazımıza səbəb olmayıb və Azərbaycan hakimiyyətində artıq jurnalistlərdən, siyasi, ictimai fəallardan keçib kimə? Sıravi vətəndaşlara. İndi sıravi vətəndaşlar, hərbçilər işgəncə qurbanına çevrilir. Siyasətə qarışmayan, tutaq ki, bilmirəm heç, bəlkə də cinayətkardır, bəlkə də cinayətkar deyil, çünki bu ölkənin məhkəməsində necə inanasan ki? Həmin o həbs olunan insanlar hamısı potensial işgəncə qurbanlarıdır. Amma bir təsəllimiz var ki,
Bəli, Azərbaycan vətəndaşları, bu gün Azərbaycan xalqı alışdırılıbsa da bütün bu eybəcərliklərə, bütün bu eybəcərliklər, bu dəhşətli haqsızlıqlar, hüquqsuzluqlar, işgəncələr bizdə o şoku yaratmırsa da, bizi hansısa bir hərəkətə hələlik sövq eləmirsə də, təsəllimiz odur ki, Azərbaycan vətəndaşları bunların hamısını görür, qiymətləndirir, hiddətlənir. Artıq Azərbaycan hakimiyyəti xalqda bütün bağlarını qoparıb. Bəli, bu gün Azərbaycan xalqının hələlik o imkanları yoxdur. O toparlanma, o təşkilatlanma yoxdur. Biz hamımız birlikdə o imkanı yarada bilməmişik ki, bu işgəncə maşını haqq elədiyi məsuliyyəti xalqın qarşısında daşısın. Amma xalqımız görür, bütün bunların hamısını yaddaşına yazır və mütləq və mütləq Azərbaycan xalqının da, necə Venezuela xalqı neynədir? Maduranın bütün bu 10 ildən artıq dövrdə elədiklərinin hamısının hesabını seçki qutusunda kəsdi ona. Səs vermədi. Və bir gün onu hakimiyyətdən də yola salacaq. Azərbaycan xalqında imkan olacaq ki, həm miting meydanlarında, dinc etiraz aksiyalarında, həm seçki məntəqələrində, seçki qutularının başında Azərbaycan xalqını bir heç sayan, haqqını, hüququnu hər fürsətdə tapdalayan, ona, belə deyək, ürəklə işgəncə verən, buna görə yəni vicdan adı çəkməyən, həmin bax bu işgəncə piramidasının üzərində qurulmuş şər hakimiyyətinin məsuliyyətini mütləq Azərbaycan xalqı tələb edəcək.